Kanalımıza müraciət edən Cəmilə Qafarova bildirir ki, o böyrək çatışmazlığından əziyyət çəkir. Aldığı müalicələr isə ona kömək etmir. Deyir ki, qaraciyərində olan qanaxmalar səbəbiylə də əməliyyat olunmalıdır, lakin buna imkanı çatmır. Aidiyyəti qurumlara olan müraciətləri isə nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 2015-ci ildən böyrək çatışmamazlığından əziyyət çəkirəm. Cavasadiyə getdim, dedilər, uşaqlıqdan böyrək çatışmamazlığıdır. Orada müalicələr elədim, heç bir xeyri olmadı, dializə düşdüm. Bir müddət dializ oldum. Sonra biraz həkimlər dedi ki, nə bilim, müalicə ora bura, dializdən bir müddət ayrıldım. Ağrıdım, qanaxma baş verdi. Sonra həkim dedi ki, mədədə problem var. Mədəyə qarşı bir il mədəyə görə müalicə olundum, heç bir xeyri olmadı. Bir il olmadı, yenə qanaxma baş verdi. Getdi, yoxlandı, həkim dedi ki, sənin ciyərindədir problem. Qara ciyərdə tromblaşma var, təcili əməliyyat olmalısa. Malicə, yəni, hər yana müraciət eləmişik, hər tərəfə malicələrin heç bir xeyri olmur. İki körpə uşağım var. Yəni, uşaqlarla məndən problem keçib, qan azlığı var. Sosiala görə müraciət eləmişəm, sosial heç bir, dedilər, pul verin, düzəldəyim. Mən də pulum olsa niyə düzəldirəm ki, deyilə öz pulumla malicə olaram. Dərmanlarıma heç imkanım yoxdur. Banka girmişəm, qızıllarımı satmışam. Həkimə gedəsəm, dərmanlar da nəfəs alam. Dərmanlar da demək olar ki, xeyir eləmir. Elə yalandan baş aldadıcı da. Həkimlər deyir, təcil əməliyyat olmasan, yəni ölümdür da hər an. Deyirlər, burada 65 min, 70 min arası. Tək qaraciyə, böyrək də onun üstünə 15 minlə böyrək gəlində 75 min, 80 min eləyir. Amma deyir, xarici ölkədə daha bahadır. 280 min dollar eləyir. 280 min dollar. O da elə güclü imkan yoxdur. O yerdə olmayıb müraciət eləməyək. Mehriban xanımdan müraciət elədik, deputatımıza müraciət elədik, başçıya müraciət elədik. Özümüz də Kəlbəcər qaşqınıyıq, həm bir gənc ailə kimi gedirik. O yer olmur ki, müraciət eləməyək. Heç bir xeyir də, kömək də yoxdur. Budur, qara ciyərimin problemi 6-7 aydır bilinibdir. Yəni, bilinəndən bir gündən düşmüşük, o qapı demirik, döymədiyimiz qapı yoxdur, yalvarmadığımız adam yoxdur, sığortaya gedirik. Heç belə adama yendirmirlər ki, bu xəstə yazıqdır da, balası var, sürünür ora, bura. Heç biri, heç nə köməklik eləmir. Getmişik Heydər Mehriban Əliyev fonduna, məktub göndərib Naziriyyə. Nazirlik deyir, biz baxmırıq, təbib əlimizdən alıb bu şeyi. Necə deyim, səlahəti əlimizdən alıb, suğortaya göndərmişik. Bizi göndərlər suğortaya, suğortadan da gedirəm. Üstünə heç Nərgiz xanım var, oranın müdürüdür, nə idi, valla. Deyir ki, şeydir, necə deyim, mən baxmıram bu işə. Gəh deyir ki, yoxdur, qız deyir, yoxdur, Nərgiz xanım burada yoxdur. Onunla biraz haki, ağlayıb yalvarana çıxır. Deyir, ay xanım, biz baxmırıq da sizə, bizim paketimizə daxil deyir. Bax, haşirəm, onlar nəyə baxır? Yenidən gedirik Mehriban Əliyev fonduna. Sağ olsun, Mehriban xanım yönəldir, tapşırıq verir, heç kim baxmır, sözünü sayan yoxdur. Deputatımızın üstünə gedirəm, deyir, mənim başqa deputatlar kimi şeyim yoxdur, işim yoxdur. Elə ağlayır, az qalan düşəm onun üçün dilənəm. Və mən kimin üstünə gedim, başçı yönəldir Nazirliyə, Heydər Əliyev fonduna, heç birindən heç nə cavab yoxdur. Qalmışam ortada, hər an ölümdür, dərmanlardan qalan, dərmanların da xeyri yoxdur. Dərmanlarım qutarıb, həkimə gedəsiyəm, müayənəyə pulum yoxdur, qalmışam. Dönə-dönə qan gəlib də, hər dəfə qan gəlir. Qalmışam yataqda, uşağımı baxçıya aparmaq istəyirəm, məktəbə aparmaq istəyirəm, uşaq gəlir qucağıma, baxmama qucağına gəlim, deyirəm, ana, ağrıyıram, ciyərim, deyir, başa düşmür axı. Gedirəm həkimə xəstəxanalarda qalam, ana, getmə, deyirəm, ama getmə. Nə deyim mən uşağa? Yoldaşım həm mənə baxım kimdir, həm də ki, fəhlə adamdır. Bir gün iş olur, 5 gün olmur, qalır evdə. Valla, olanı da borç, sələm, yenə deyirəm, qızıllarımı satmışam, kredit götürmüşəm, pensiya kartı da 280 manatdır, o da neyli? Valla, 2000 kredit götürüb, keçən ay dərmana getmişəm, yenə qanaxma, gecəkdən sabun suya getdim. Gedib götürüb dərmanlarımı almışam, pensiya kartı da ora gedir. 6 ildir sağ olsun, qohum, əqraba, bacardığını dərmanlarım çatmayıb, veribdir dərmanlarımı almışam.
Adam indi üz də yoxdur istəyəsən. Sosialıma köməklik eləsinlər, verin bir dərmanıma. Uşağımın boğazı var, uşağımda da problem var. O qədər uşağımda hamilə olanda dializ alırdım ki, kasis çatmır. Heç olmasa onun dərmanını, amma onu da kəsdilər. Deyirlər, pul ver, düzəldək. Mən pulu hardan alım? Deyir, əməliyyat olmasan, həkim deyir, tezliklə sən ölümdür da, hər an ölümdür. Hər dəfə ağzından qan axma gəlir. Bir dənə dərmanım valla 660 manatdır. Yazanda da bir resept yazır. Mən çatdırmıram. Apteka deyirəm, nisiyə yarısını verir, yarısını vermir. Yarısını da ala bilmirəm, qalıram belə. Hər yerə müraciət eləmişik. Bütün o yer yoxdur ki, o yeri. Zarın verilişinə getmişəm, ağlamışam, sızlamışam ki, sizdən xahiş edirəm, gəlinimin vəziyyəti ağırdır. Hər an ölə bilər, ağzından qan açılır, deyirlər öləcəkdir, ya budur, bu budur. Sizdən xahiş edirəm, mənə deyirlər ki, bura xəstəxana deyil, niyə ağlayırsınız? Bə mən kimə gedim müraciət edeyim, bə mən kimə deyim? Yoldaşım da fəhləli eləyir, oğlum da fəhləli eləyir. Artıq dərəcədə xahiş edirəm, bir anıya yazınız gəlsin, iki balanı qoymayın ortada qalan. Hara lazımdır biz oraya müraciət eləmişik, hamısınəmizdən itəliyir, gerir. Bə biz ara gedək, bə biz kimə müraciət edək, bə o verilişi açıblar, bə belə analara köməklik eləmirlər. Bə, o verilişi yalanla nəyə açırlar? Bə, belə anaların göz yaşlısını, balalarının göz yaşlı qoyurlarsa, o verilişi nəyə açırlar? Nəyə şov görcədirlər? Bilmədi heç ardan gəlb. Dedi, YouTube-danam, narahat olmayın, yayımlanacaq, köməkli eləyəcəm. Sizə bilmirəm, Mehriban xanımın tanışım var, ora gedəcəm, sən əməliyyat eləyəcəm, narahat olma. Gəldi, biz də yalvar, yaxır, günümü gördü, yalvardım, on dedim, balam var, dedim, balana qurban ol, balamı görürsən, köməkli elə, narahat olma, heç nə, gəldi, 200 manatımı aldı, getdi, deyirəm, bəs sən görürsən də günümü, nə olar, köməkli elə, hə, narahat olma, indi nə zəh çatır, blok elib nömrəmizi, nə zəh çatır, bir xəbər də yoxdur, heç nə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.